Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə Azərbaycanın qastroturizm perspektivləri mövzusunda tədbir keçirilib. Tədbirdə qastronomiya sayəsində görüləcək işlər barədə məlumat verilib. Bildirilib ki, Milli Dadlar layihəsinin icrasına başlanılıb. Layihə müxtəlif regionlara xas mətbəx reseplərini bir araya toplamaqla bərabər, yemək hazırlığı prosesində biomüxtəliflik nümunələrini özündə ihtiva edən qastronomiya konsepsiyasıdır. Bundan bağlı artıq ilk addımlar atılıb. Yaxın müddətdə regionlara, 14 regiona Səkinə xanımın da qeyd elədiyi kimi səfərlər olunub. Bütün Azərbaycanın bizə məxsus olan milli yeməklərin ilkin sorğusu həyata keçiriləcək və məlumat toplanılacaq. Ondan sonra isə etapla, yəni mərhələ-mərhələ saytın qurulması üzərində işlərə başlayacaq və böyük bir planımız Azərbaycanın milli yeməklərindən ibarət böyük bir elektron bazanın yaradılmasıdır. Həmçinin bildirilib ki, street food, yəni küçə yeməkləri modelinin milli konsepsiyası üzərində iş aparılır. Bununla yanaşı Naxçıvan Muxtar Respublikasında yeni turizm məhsullarının hazırlanacağı diqqətə çatdırılıb. Təəssüf ki, bu gün bizdə yəni belə deyək, küçə yeməyi deyəndə əsasən dönər nəzərdə tutulur və ya da lahmacun, hansı ki, bunlar düzdür, qardaş Türkiyə mətbəxindən gələn bir belə deyək, yemək nümunəsi. Təbii ki, biz Azərbaycana məxsus milli yeməklərlə bağlı, küçə yeməklərin hazırlanması ilə bağlı konsepsiya üzərində işləyirik. Bu ilk konsepsiyanın ilk belə deyək, sizə bir mesajını verim ki, bu yəqin ki, bu tabın müxtəlif növlərinin hazırlanması ilə bağlıdır. Hal-hazırda üzərində konsepsiya işlənilir. Tədbirdə o da bildirilib ki, Azərbaycanda unudulmaqda olan yeməklərdən ibarət marşrutların hazırlanması istiqamətində iş aparılır. Əvvəlcə pilot olaraq 2-3 turun təşkili nəzərdə tutulur. Daha sonra isə bu marşrutlar biznes üçün açıq olacaq.